Mən Ceyhun Əhədov, coğrafiya üzrə təlimçi, müəllim. Bu gün sizlərə xəritə haqqında bəzi məqamları diqqətinizə çatdıracağam. Bu məqamlar dərsliklərdə qeyd edilən, imtahanlarda çox istifadə edilən, lakin sizin diqqətinizi çox çəkməyən məqamlardır. Gəlin bu məqamlarla tanış olaq. Bərabər bucaqlı proyeksiya və bərabər sahəli proyeksiya. Bərabər bucaqlı proyeksiya dəniz nəqliyyatı və aviasiya xəritələrinin tərtibində istifadə edilir adətən. Bərabər sahəli proyeksiyalardan isə adətən materik və okeanların sahəsinin, ümumiyyətlə onların sahələrini hesablamaq və xəritələrin tərtibi zamanı istifadə edilir. Bəzən görürsünüz ki, ölkələrin sahəsini də bərabər sahəliyə daha çox uyğunlaşdırırlar. Bu qətiyyən belə deyil. Ölkələrin sahəsini həm bərabər sahəlidən, həm də bərabər bucaqlı proyeksiyaların köməyi ilə tərtib edə bilərik. Misal üçün, Azərbaycan Respublikasının xəritəsi bərabər bucaqlı konus proyeksiyasının köməyi ilə tərtib edilir. Generalizasiya haqqında sizə məlumat verəcəm. Generalizasiya xəritənin məzmunundan asılı olaraq aparılır. Məzmunundan asılı olaraq coğrafi obyektləri xəritədə, deməli, obyektləri xəritədə saxlamaq da olar və yaxud onları ixtisar etmək də olar. Məsəl üçün, geoloji və yaxud da torpaq xəritəsində əsas elementlər olan süxurları və torpaqları, bunları vermək mütləqdir. Bunlardan başqa su obyektlərini də təsvir etmək vacibdir. Çünki bu komponentlər birbaşa xəritənin məzmunu ilə bağlıdır, əlaqəlidir. Lakin yaşayış məntəqələri, yollar, inzibati ərazilər və yaxud da sərhədlər xəritənin ikinci dərəcəli komponenti sayıldığından bunlar generalizasiyaya daha çox məruz qalırlar və yaxud da xəritədən çıxarılırlar. Məzmununa görə generalizasiyaya daha çox məruz qalan xəritələrdə informasiya daha yığcam verilir. Məsəl üçün, siyasi xəritə informasiya ilə daha çox yükləndiyinə görə fiziki xəritəyə nisbətən daha çox generalizasiyaya məruz qalır. Bunu xülasə eləsək, siyasi xəritələrdə generalizasiya fiziki xəritələrlə müqayisədə daha çox olur. Və başqa bir məqama istəyirəm diqqətinizi yönəldəm. Bu çoxuzlu proyeksiyadır. Bəzən imtahanlarda istifadə edilir. Çoxuzlu proyeksiyada yer kürəsi səthi kürə yox, çoxlu sayda trapesiyalara bölünmüş çoxuzlular şəklində qəbul edilir və yaxud da təsvir edilir. Bu proyeksiyalar kiçik ərazilərin təsvirində, yəni çoxuzlu proyeksiyalar daha çox kiçik ərazilərin təsvirində, yəni topoqrafik xəritələrin tərtibi zamanı istifadə edilir. Məhz buna görə də çoxuzlu proyeksiyalar adətən böyük və orta miqyaslı xəritələr üçün deməli tətbiq edilir. Təriflər isə çox az olur. Xəritə haqqında qısa və maraqlı məqamlar bunlar idi. Sizlər də bu və bunun kimi maraqlı məlumatları öyrənmək istəyirsinizsə, dərslərimizə qoşulun.